Yetiştir. 18 dakika. Sen saat 6'da bir grup şəxs niye dursun, niye yığılsın bura, niye gelsin bura deyə suallar ağlımızda yarana bilər. Belə saxlamışıq. Eşk olsun. Salam aleyküm. Salam aleyküm. Gözde bizi kamera. Bu arada Hikmət'in yeni nömrəsində təbrik edirəm. Çok sağ ol, Murat. Yani təbriklər, təbriklər. Gözüm yaşardı. Önce çağıranda qayıt atasında bilmiyorum. Önce çağırıb eləyəndə 505 kimindir deyəndə koda düşür. Hikmət'e düşür. Xeyirli olsun Hikmət. O gün olsun düşməsin, radara düşmə. Bundan yaxşı arzu. Olabilir. Deməli, Hikmət, deyirəm bir də Messi, bir də işığın altında. Hələ kim gəlir hələ? Oğlanlar gəlir. Bəli. Kəlməsi qızlı oğlanlar hələ gəlmir. Deməli, Hikmət, biz niyə səhər saat 6-da buradayıq? Sualına cavab. Çox ağır sualdır, amma qısa açıqlama verim ki, İsmailiyyə gedirik. İsmailiyyə gedirik, niyə? Əslində bu söhbəti belə deyək də, Bakıda eləyəsiydi. Prost Əflatın dedi ki, gedəksiyə İsmailiyyə, amma özü yoxdur burada. Görürsən, kəlməsi Əflatına buradan sözün varsa, Əflatla, özü bildi. Özü bildi. Özü... Bu baxışdan başa düşündə sən. Başa düşdü, başa düşdü. Heç nə, indi əmisin gözlüdür, şərabı atandan ləqəbində tanınmış insan. O gəlsin. Konkret atıb da o. 5 dəqiqə deyir, çıxıram. Orada yer gəlmişə təzə maşın almışam, açarını da sizə göstərmək istəyirəm. Yəni, bu da, yəni, olan budur. Onlar da, onlar da videosu. O ildən ancaq bu qalar da. Çürüyə. Yanımızda Əflatın var, yəni bütün gün oturub İnstagrama. Telefondan çıxmır bu insan. Hə, hal-hazırda Facebook-daymış, hə, üzrlüsək. İsmailiyyə gedirik, niyə gedirik? Hələ belə gedirik, yəni bazar gününü dəyərləndirmək istədik. İstədik birlikdə bir vaxt keçirdək rayonların birində. 155 kilometr yolumuz qalıb. Hikmətlə əmisi qabaqda gedir. Yəni bu Vito araya girməsiydi, super olacaqdı. Hikmətlə əmsi qabaqdadır, Orxandakı İlmiyanvardadır, gəlib çatacaq, harbəsi aramızdan 50 kilometrə yaxın məsafə var, yavaş-yavaş gedirik ona görə. Belə, gedək görək başımıza nə gəlir. Xatasan başdan ayağa. Bağla görək, bağla. Nə bağlayı ki, Mustafa'nda düşürəsən sən? Ha. Gördünüz kimi Əflatın yenə yatır. Yəni standart Əflatın. Bir də best kontakt bunu şeylə. Mən deyməyim, mən. Keçmiş olsun. Sənədlərimi tapan oğlana demək istəyirəm ki, pul halal xoşundur, amma paketi də götür, amma sənədləri qaytar. Deməli, burdan da elan verək. Orxanın paketi itdi, paket nədir, yəni kaşloku itdi, bütün sənədlər də oradaydı. Və bu maşının sənədi də təbii ki o kaşlokdadır, kimsə tapdısa 20 yanvar tərəfdə, 20 yanvarın kuruğunda, bravo tərəf, bravo da bil 20 yanvarın kuruğuna gedən yolu o aralıqda. Oralarda kim tapıbsa, zəhmət olmasa, pul zat halal xoşu bilən sənədlər əsas lazımdır ki, daha əlləşməyə o sənədlər təzdən çıxardana kimi. Belə, indi Hikmətin termizları. Karalevski nəsə şey verdi oradan. Açılır da inşallah o, elə oturmayacaq. Supi! Bir dəqiqə sənətlər itibsə, belə də otura bilərik. Yəni, o şey də oturmuşuq. Videonu böldüyüm üçün çox üzr istəyirəm. Tez bazar reklamı eləyib qaçacağım qardaşım. Deməli, yanımızda bir dənə ayaqaltı var. Özümüz İsmaildayıq, təbiət qoynundayıq. Ayaqaltı təbiət. Bunları birləşdirən dəyər nədir? Su, palçıq, gicid şeylər. Və deməli, Eva, ayaqaltılarından əgər siz alsanız və maşınıza. Aa! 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 Deyə, bir, kofi, su, nə tökülsə gördünüz mü, tökdüyümüz su heç axmadı yerə. Yığıldı hansı ki burada olan qabarcıqların içinə. Və hal-hazırda biz bunu təmizləyirik, sonra qoyacaq maşınımızın içinə ki, maşınımızın içində təmiz qalsın. Çördüyü qardaşım. Ya Allah deyib, 2 dənə qoydun, hazır. Videomuza davam edə bilərik. Aşağıda ayaqaltının səhifəsi var.
EvoShop 2019. Əgər siz də öz avtomobilinizə bu ayaq altdan istəyirsinizsə, zəhmət olmasa aşağıdakı Instagram səhifəsinə müraciət edin. Mən qaçdım, videoya davam. Əmisi, vəziyyət nətərdir. Vəziyyət nətərdir. Vəziyyət zordur, qaqa, hələ bu görüşmək qalmış. İndi bir dənə sual verim də sənə. Soçi yoxsa İsmayıllı? Soçi? Bəs hashtag? Hashtag mat. Anca, hə qardaş. Kimin şəkliydi atmışdır? Nə şəkil? Mən yaz. Sənin də adın orada olmasa, hansı bir... Mən yazıq. Yox, indi sual, bir dənə sual. Hashtag mata nə lazım idi orada verməyə? Gül lazım idi. Gül, bir buket güldən siz hər şeyi paket eləyə bilərdiniz. Amma heç nə. Nə elədi? Bir də elədiyimiz oldu ki, spasiba devşik. Devşika. Spasiba. Yəni belə də ana qaqa, olandan olmayandan nədir budur? Hikmət elə çıxardır bagajdan. Yani gördünüz kimi hamının stulu var. Hikmət mənə bir dənə o stul çıxdan təşkil eləmədi. Bunu da burada. Nəyini mi? Tapdım da dedim böyüdür. Bu hoyddu, hikmətən bir eşşey boyda oydu. Bahadır eldi, yaxşıdır. Yani belə. Arxada da belə mənzərə var. De. Bir nəfər pomidor zadı yusun. Pomidor yumurta yiyəcəyik. Pişmir, ve burası yumurta var. Pişir. Sana yumurta pişir. Yumurta istedim. Gözde biraz şükürsün. Suyu çekildi. Hey bir o. Söylemiz neyine batırız ya? Tuz var bura. Eflatun keçmiş pomidor yumurta. İst. Pomidor yumurta ist. Dursuz. Şeydi, bunu fırlayak bir tane. Praktikasını nəzərən. ATF tök biraz. Yumurta alacağa təlif. ATF tök. Sos da 2. Dekor Avropa məsələ. Yaxşı ideyanı bəyəndim. Vəziyyət. Bomba kimi. Tam açıqdır. Duz olmasa da başqa bir dənə sual verim. Motor nə vaxt gəlir? İkinci gün gedirəm. Sağ salamat, xeyirli olsun. Ötürəm. Gəldi bura. Əmirsi, bir dənə sual verim sənə. Buyur. Bir dənə sual. Mexanika nə vaxt gəlir? Kupe. Son zamanlarda gələcək. Yəni hamı soruşur, dəqiq vaxt lazım. Dəqiq inşallah 2020. İnşallah. 2020. Bir ilə Orhan, da, bir ilə hazırdır. Bir dənə sual. Sənədlər nə vaxt tapılacaq? Sənədlər. Yaxşı, mən biləndə, mən gəlib hamısını kopyalayacağım, təzəsini çağıracağım, qaqaş gələcək. Bura da özümdə saxlamışdım. Dedim, gəl taparsan. Ha, taparsa bir şirinliyi verərsən. İnaf. Həmişə belə olur yəni. Hikmət. Yəni, gedəndə bura yıx. İkinci proyektimizə nə vaxt başlayacaq? 2020-də. Yanvarın 15-dən sonra inşallah başlayırıq. İnşallah. O qızıma deyərəm ki, əhlatına sual. Mənə sual verin, bir dənə bunu çək. Pomidor yumurta nə vaxt özdən bilirsən sən? Əflatın, sənə bir dənə sual, altdan yuxarı sual. Yenə maşın söhbəti aldı. Şey, 36 kupe və yaxud digər bir avtomobil nə vaxt alacaqsan? Gürcistan nömrəsində. Gürcistan nömrəsində nə vaxt yox deyirsən? Nə vaxt bitirir o iş? Bəlkə də yoxdur mənim. Bəlkə də yoxdur mənim. Dəqiq deyil. Bəlkə depoziti yer etdirir. Çıxır. Lələ, gəl. Gəl, gəl. Biz getdik yeməyə. Şeydi, kovş de kovş. Kovş. Lip. Çəkdinsə ye. Özü də çəkdinsən. Özü yoxdur axtardım. Ərdin sərə. Şöyə getdik. Sadəcən ya. Bax, indi burada sistem nədir? Bir kıl almamız səhsiz. Yaxşı, yaxşı, dala qayt, dala qayt. Gəl, gəl, qorxusu yoxdur, gəl. Gəl, gəl, gəl. Mən tərəfə götür. Mən tərəfə. Ha kızım ay. Cəsi. Cəsi burada bəlkə bir qırğı eləyəsən Cəsi. Çox şeydi bu. Planlıdır. Hə. Yəni uşaqlar gəlsin, baxar. Thank you.
saxlayırdıq. Zas elə gələsin içində saxlayardın. Buraxın mı belə? Biraz verin mi qabağa? Ha ver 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 deyəcəm. Ver, yaxşıdır. Buraxayım mı? Bırak, bırak. Dalla yatırma. Yatır. Bırak. Bırak. Şurana. Ha bırak. Tutarmadı. Tutardı. Ha, tutardı. Vay içinə azarım. Göydə mi qaldı? Ha dal biraz göydə qaldı. Dala mı verin? Biraz dala bırak. Yaxşıdır, yaxşıdır bırak. Ooo kaşan. Bak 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 bu başka mesele. Oturdu mu? Burnum direndi yere. Güngül batıyordum orada. Gördüğünüz gibi partladırıq. Mandarin tempdədir. Yer odur. O da yani. Uşaqlar gəlsin düzdür bura girə bilməyəcəklər deyə düşünürəm. Yəni haqq yolu fıs yolu deyirəm. Pneuma forever. Mən gəlsin girərdim bura. Ay taxtayın azadını. Biz bak. Hikmət burada. Maşın burada. Çək. Mən çalışam. Aa, o nədir? Bu su kimidir. Gəldik axırda burada qərarlaşdıq, dayandıq. Maşınlar belə edeyim. Maşınlar gördüyünüz kimi tempdədir. Mas uzanıb. MC-nin maşını görürük qarşı hissədə. Arxa fonumuz belədir, backgroundumuz. Və burada samavar, mangal, sasika, ət, kabab, nəsə obşi parti gedir. Barbe guye. Əflatunun əlində barbe guye görürsünüz. Barbe guye. Eldar, bıçağın kəsir mi? Ha kəsəyir, burad, dəyişdilər bıçağı, öbürsü bıçağı kəsmirdi. Kəsmirdi? Yeah. Gəlin, nana bu dağlığa gəlin, nana oraya gəlin. Gəl buna bax, hələ, gəl buna bax. Başı da yoxdur, hə? Yetib, yetib, oy. Gəlin, dağlar bıçağı. Ev ütüldü də o can qoyruğu. Ənikdi, ənik. Ənikdi də, maşa. Maşa yox, hə? Maşa, yaddan çıxdı, maşa. Maşa Rusiyadadır, Moskvadadır maşa. Vəziyyət. Vəziyyət heç də güldü, indi bu mangalı mənə şey elədilər. Az başlayın. Şey itib, paket itib. Ya onca başım bıraktım ya. Paket yani şu itib. Onca kapılan bir şeydi. Qaqa ne tər zibilliyi atıbsa içindekiler götürür. Ha? İnanırsan. Ha, iyi. Məncə onu, məncə paketi satıb da bəlkə. 20 yanvarda. Bəli, tapazda mı? Girməyə gərək baxam. Əflatun səskaları bıraktı başın. Eldar maraqlı yemək pişirir bizə. Burada qaladı, od qaladı. İndi bunu mangala köçürdəcəyik. Mangal biraz gecikdi amma gəldi, çıxdı. Kebabın incələməyidir. Bəli, kebabımız 2019-cu ilin dekabr istehsalıdır. 2 dəqiqəyə. Nətər, bunun istifadə... Sushi çubuğuna da oxşuyur amma... İstifadə qaydası. Olur, çox rahat. Super. Orta. O kadar da yanmağım elli değil ha. Ondan dur, tadın altına. Ve hanımızı su çekilir. Ne de buranlar? Bakın yanlarına da o kötü orada yanında. Gelsinler, özler bilsinler. Buradan sağımlara diyelim ki. Ay olsun gözü. Dekar bunu okuyacağız. Kuyruğu o şey yok. Kartoşka da bak. Çok böyle ayıp çıkmışsınız. Onu suyuk olsaydı abi. Gördüğün canım. Zulüm onu. Aa, bıçağın kesir mi he? Allah Allah. Şöyle var ya. Dem kurba. Kenarlardan içler adamı. Yani. Samovarımız da kaynadı. O da iyi biraz. Bir tane, bir tane kafağını... Kafağı bir kaldır. Geçen, geçen. Şey, iş gelir. Beş yivşmehti hemisi. Gəlin bir dənə çərəyə götür, bir dənə çərəyə götür, bunu çərəyə atsın. Orxan. Ay oğlu yaxşıdır. Gəlin burad, yaxşıqmış. Biz bir dənə yoxlayaq deyəcəm. Elə sacın içində. Al sən o. Sacın içində. Sən oyna. Hazır yeməyəmiz, gəlin. Gəl görə. Gəl mənə qoyma.
Narahat olmayın, bu zibillerin hamısını yığıştıracağız. Bir de zibillerin hamısını yığıştıracağız. Yığıştırmışlığımız var. Yani orada yığıştırdık, burada da inşallah yığıştıracağız. Ne diyeyim hocam? Yerde tökdüğümüz zibilleri yığıştıracağız. Hamısını yığıştıracağız. Vallahi yığıştıracağız. Vallahi dehşet, dehşet. Allah akıl. En son çöreğine şey geldi. Abi el çöreğiydi, el o kadar büyüdü ki. Çöreğiydi. O gördüğünüz arkadaki yekə hündür yerə də qalxdıq. Yəni 2 dənə canavar gördük, də onları çəkə bilmədik siz üçün. Hikmət vak vak dedi, canavar qaçdı getdi, da bilmirəm nə tər canavar idi. Yəni belə bir anda gördüyünüz kimi tökmüşük, sökmüşük, indi başlayırıq yığışdırmağa. Sonra artıq Bakıya tərəf yola düşürük. Odur ki biz getdik yox, biz birinci başladıq yığışdırmağa. Hikmət, nə deyə bilərsən? Əslində da indi iqtisadiyyəyə, buna sonra tərpənəcəyik. Kana bunu, qaqa. Zıngılama bas. Zıngılama bas. Bu irəyin boğazında var ya, o nədə onu? Signal. Emsi. Kanala abunə olun, zıngılama basın. Başqa? Və... Swipe up. Swipe up. Swipe basın da. Neynəsinlər, brad? Ne bileyim. Video neynəsinlər? Beğensinlər. Like it. 100 faiz. Like ne bileyim Allah. 100 faiz. Hikmət. Hayca. Ha Hikmət. Hayca. Vak vak. Vak vak. Vak vak. Şimdi elə biləcək ki biz de olamayalım. Otayda diyor. Vay, nasıl tekliyseyle. Yani böyle millet, şimdi bilmedim canavardı, çakkaldı. Nədir? Aha, bula birbirine elə uğraşırlar. Hamısını yığdıq kloklara, indi nə var, nə yox qalanda hamısını yığacağıq. Aparacağıq özümüzə, zibilləri də gördüyünüz kimi ayrıca yığmışıq. Yəni başqa söhbət olmasın burada.